Astara rayonunun Qamışoba kəndində inşa edilən yeni zirvə beynəlxalq təlim məşq bazasında 8-ci zirvə beynəlxalq uşaq oyunları çərçivəsində yaşı 14-ə qədər qız və oğlanlar arasında 3-3 basketbol üzrə yarış keçirilib. Turnirdə Lənkəran, Masallı, Cəlləbad və Astaradan olan gənc idmançılar medal və kubok mübarizəsi aparıblar. Yarışlar çox maraqlı alınıb. Yeniyetmə basketbolçular yaşları az olmağına baxmayaraq sona qədər mübarizə və əzmkarlıq nümayiş etdiriblər, eyni zamanda əylənib xoş vaxt keçiriblər. Təcrübəli mütəxəssislərin rəhbərliyi altında basketbolçular idman ustalıqlarını, istedadlarını ortaya qoyub, böyük perspektiv vəd etdiklərini göstərə biliblər. Mütəxəssis Şəhriyar Əsgərovun yarış barədə dediklərinə gəldikcə, yarış zirvə uşaq oyunları çərçivəsində keçirilir. Bildiyi kimi ənənəvi yarışlardır. Keçən ildə keçirildi, daha geniş keçirildi. Çünki beynəlxalq səviyyədə keçirildi, müxtəlif ölkələrin komandaları qatılmışdı. Bu illəri indi pandemiyanın doğurduğu səbəblərə görə biz ancaq cənub bölgəsinin komandalarını bura dəvət eləmişik. Bu gözəl yeni tikilmiş bu Qamışova mərkəzinə. Hal-hazırda burada 8 oğlan komandası və 4 qız komandası cənub zonasından iştirak edir. Bunlar Cəlləbad, Astara, Masallı və Lənkəranın komandalarıdır. İndi hal-hazırda oyunlar gedir, oyunlar gedir. Güclülər artıq 4 güclü hər İki nəminəsi 4 güclü komanda artıq müəyyən olunub, yarım finallar oynanılır. Yarışın təşkilinə görə Cənab Heydərova təşəkkürümüzü bildiririk. Yarışlar davam edir, bu uşaqlar üçün böyük bir hədiyə oldu. Uzun sürən pandemiyadan doğan sürən bu dayanmadan sonra, durğunluqdan sonra bir təkan oldu. Və ümid edirəm ki, bu yarışlarla da inşallah bu böyük bəla ölkəmizdən, bütün dünyadan qutarar çıxar gedər və biz yenidən öz normal həyatımıza qayıdarıq. Yarışın özünə gəlincə, komandalar qrup mərhələsində dairəvi sistemlə oyunları oynayıb, ən yaxşıları müəyyən ediblər. Olanlarda iki qrupun qalibləri, digər qrupun ikinciləri ilə yarım finalda qarşılaşıb, qaliblər finalda, məğlublar isə üçüncülük maçında qüvvələrini sınayıblar. Qızlarda Zirvə Astara finalda Lənkəran komandasına qalib gələrək qızıl medallara sahib çıxıb, rüz medallar isə Zirvə Astara 2 komandasına qismət olub. Oğlanlarda Cəlləbad zirvə komandası hamıdan güclü olaraq kuboku başı üzərinə qaldırmağı bacarıb. Onlar həll edici qarşılaşmada Zirvə Astaraya 12-6 hesabı ilə qalib gəliblər, bürünc medallar isə Cəlləbad zirvə 2 komandasına qismət olub.